Salamlıyam, əziz həmkarlar. Bəli, siz mərkəzimizin növbəti layihəsinin qonağı olasınız və bu layihədə sizi fəal iştirak etməyə dəvət edirik. Tarixi yazmış bir talih. Bizim növbəti layihəmizin adı məhz budur. Və bu layihənin iştirakçısı Heydər Əliyev mərkəzlərin elmi işçiləridir. Mən düşünürəm və əslində də əminəm ki, Heydər Əliyev mərkəzləri Azərbaycançılıq ideologiyasının məbədidir. Məhz sizlər regionlarda Heydər Əliyev mərkəzlərində çalışan mədəniyyət işçiləri yerlərdə Azərbaycançılıq ideologiyasını təbliğ edirsiniz. Müasir Azərbaycanın sözün əsl mənasında bankçısı olan Heydər Əliyev siyasi irsini təbliğ etdirirsiniz. Məhz sizlər onun fəaliyyəti ilə bizim gənclərimizi və uşaqlarımızı tanış edirsiniz. Mən düşünürəm ki, bizim növbəti layihəmiz sizin diqqətinizə səbəb olacaqdır. Və əslində artıq bunu biz müşahidə edirik. Siz fəal münasibətinizi artıq bildirirsiniz bu layihəyə. Bu layihə haqqında məlumatları biz öz səhifələrimizdə paylaşmışıq. Məhz sizin Heydər Əliyev mərkəzlərində saxlanılan hər hansı bir ekspozisiya barədə təqdimatın keçirilməsi müsabiqəsi sizləri həm tanıtdırmağa, həm çalışdığınız müəssisənin tanıdılmağına, həm də ki Azərbaycan siyasətinin, müasir siyasətinin təbliğ olunmasına xidmət edən bir layihədir. Mən əminəm ki, siz bu layihədə öz təqdimatınızı sözün əsl mənasında layiqincə təqdim edəsiniz. Çalışdığınız müəssisənin və yaşadığınız rayonu layiqincə təmsil edəsiniz. Və bugün fəxr etdiyimiz nailiyyətlərin səbəbkarı və banisi olan Heydər Əliyevin siyasi irsinin Azərbaycanda və dünyada tanıdılması siyasətində öz kiçik də olsa tövhənizi verəsiniz. Əziz həmkarlar, əziz mədəniyyət işçiləri, layihəmizdə fəal iştirak edin, öz vətəndaş mövqeyini fəal nümayiş etdirin və hər zaman olduğu kimi Azərbaycan dövlətinin yanında olun. Biz mədəniyyət işçiləri məhz öz funksiyalarımızı, vəzifələrimizi layiqincə yerinə yetirməklə və Azərbaycançılıq ideologiyasının, milli mədəniyyətimizin, Azərbaycan hökumətinin və Azərbaycan həqiqətlərinin dünyada tanıdılması ilə öz həm vətəndaşlıq borcumuzu yerinə yetiririk, həm öz vəzifəmizi yerinə yetirmiş oluruq. Layihəmizdə iştirak edin, qalib olun və fəal mövqeyinizi hər zaman olduğu kimi nümayiş etdirin. Sağ olasınız.